Daha bir gəlirli sahə baramaçılıqdır. Təxminən 40 gün zəhmət çəkib ipək qurdu bəsləməklə yaxşı gəlir gətirmək mümkündür. Tut bağlarının salınması ilə yem bazasının yaradılması bu sahəyə marağı daha da artırıb. Hazırda da kümçülək ipək qurdularının bəsləməsi ilə məşğuldular. Balakəndə bu proses necə gedir? İzləyək. Kümçülərə paylanılan ipək qurdlarının bəslənməsində son mərhələ başlayıb. Yarpaq ehtiyatı yetərincədir. Buna görə də kümçülər sağlam qurd bəsləməyə müvəffəq olublar. Bir neçə gün sonra ipək qurdu barama sarmağa başlayacaq və kümçülər zəhmətinin bəhrəsini görəcəklər. Mən artıq 5-6 ildir ki, ipək qurdu bəsləyirəm. Özümün marağından götürürəm bunu. Çox sevirəm bəsləməyi də. Keçən il 6 qutu götürmüşdük. Bu il 7 qutu götürmüşəm. Və inşallah ki, Allahın izni ilə 350 kg barama götürmək fikrimiz var. Gülmürə xanımın tamam başqa sahə üzrə daimi işi var. Baramaçılığa əlavə qazanc gətirən mövsümü iş kimi baxır. Sağlamlığı əl verdiyi qədər ipək qurdu götürüb bəsləməyə planlaşdırır. Ailəlikcə tut bağı salaraq bu sahə üçün yem ehtiyatı da yaradıblar. 3 ildir artıq çəkil bağı saldıq və 3-cü yaşa qədər öz bağımızdan istifadə eləmişik, hətta qutarmayıb hələ. Gələn il artıq 4 və ya 5 qutunu tam öz bağımızın köməyi ilə baxa bilərik. Rayon sakinləri tərəfindən barmaçılığa olan maraq günü-gündən artaraq davam edir. Belə ki, rayonun ən böyük kümçü ailələrdən birisi də məhz Papayevlər ailəsidir ki, onlar böyük həssaslıqla bəslədikləri ipək qurdunun hər 19 qramdan məhz 50 kilograma dək məhsul götürməyi planlaşdırırlar. Son bir həftə, 10 gün müddətində də inşallah məhsul gözləyirik. Bunun bu yerə çatmağında əlbəttə ki, biz ilk öncə bunların istiliyi, dərəcəsi, ondan sonra yarpağının təmiz olması. Baramaçılıq daha çox diqqət tələb etdiyindən rayonlarda kəndlər üzrə mütəxəssislər ipək qurdunun bəsləndiyi təsərrüfatlara tez-tez nəzarət edir. Kümdarlar onların elmi və praktiki təcrübələrindən yararlanırlar. Hal-hazırda 4-cü və 5-ci yaşa keçid devrindədirlər. Yemləmələrində iştirak eləmişəm. Bütün evlərdə hamısına getmişəm. Mütəxəssis kimi öz sıxlığına baxıb seyrətməsini, yem üstündə azsa yemini verilməsini təmin elətdirmişəm. Balakənli kümçülər ötən il 31 tondan çox barama tədarük ediblər. Bu ildə yüksək məhsuldarlıq gözlənilir. Nigar Davudova, Vüqar Mirzəyev, Əntiqə Fərəcova, Cavid İsmayıl, ASTV Xəbər.